edirik əziz tamaşaçılarımız. Ailənizin xəzərində həkim işindəsiniz və mən söz verdiyim kimi bugün biz fizioterapiya, rehabilitasiya, yəni qeyri-invaziv müalicə metodlarından danışacağıq və bu məqsədlə də ikinci qonaqlarımızı, bu mövzuda ikinci qonaqlarımızı da sizə təqdim etmək istəyirəm. Bugün bu mövzunun davamında qonaqlarımız bizə Midland Hospital-dan gəlib. Midland Hospital-ın həkim fizioterapevti Leyla Matanova və fizioterapist Əfruzə Əliyeva bizim bugünkü qonaqlarımızdır. Xoş gəlmisiniz, xoş gördük sizi bizim studiyamızda. Biz hər gün düzdür klinikamızda görüşürük, amma bugün studiyada görüşdük və istəyirəm bizim toplarımızı da göstərəsiniz. Çünki bugün biz söz verdik sizə ki, həkim işi sizə bir tək hamı bilir ki, xəstələndə həkimə getmək lazımdır. Bəs həkimə getmədən nələr etmək olar, evdə siz nələr edə bilərsiniz? Bu haqda sizə bugün məhz bu studiyada məlumat verəcək, həm bugün, həmçində növbəti verişlərimizdə. Mən çalışacağam ki, bizim həkimlərimiz, bura gələn həkimlər sizə öz sahələrində ən azından həkimə gedənə qədər nələr edə bilərsiniz? Bu haqda sizi maksimum marifləndirsinlər ki, sizin bu haqda məlumatınız olsun. Necəsiz, gözəl xanımlar? Çox sağ olun. Mən istəyirəm, biz bugün bilirsiniz nədən başlayıq? Biz bugün ofis sindromundan başlayıq və ümumiyyətlə, Midland Hospital-ın fizioterapiya şöbəsi haqqında və rehabilitasiya şöbəsi haqqında bizə qısaca məlumat verin, zəhmət olmasa. Ki, siz nə işlər görürsünüz? Mən həkim fizioterapevt, Midland Hospital klinikasında fizioterapiya şöbəsində çalışıram. Ondan əvvəl, ümumiyyətlə, 10 ildir ki, mən ancaq sırf sinir, ortopedik xəstəliklərlə məşğul oluram, yəni ki, fizioterapiya müalicəsində tətbiq edirəm. Və bizim şöbəmizdə Avropa və Amerika istehsalı olan avadanlıqlarda biz tam istədiyimiz kimi müalicə apara bilirik. Yəni, bu ofis sindromu son zamanlar tez-tez eşitdiyimiz bir ifadədir. Biz istəyirik ki, daha bugün aktual olan, belə deyək, dəbdə olan problem nə qədər düzgün ola bilmək, aktual deyək. Aktual problemlərdən danışaq. Bu ofis sindromu nədir? Ümumiyyətlə, fizioterapiyanın burada rolu nədir? Mən sizin haqqınızda o qədər eşitmişəm ki, dedilər ki, tutuq hanım, fizioterapiya şöbəsində elə gözəl həkimlər gəlibdir. Mən istəyirəm, gəl elə bugün bu haqda başlayaq danışmağa ki, həm tamaşaçılarımızın da marağında olan bir mövzu olsun. Bilirsiniz, baxmayaraq ki, fizioterapiya tədbiqi bir elmdir, hər bir xəstəliyə tədbiq eləmək olar. Amma axır vaxtlar daha çox şikayətlərlə müraciət edən xəstələr ağrılarlandır, müxtəlif olan ağrılarla. Boyun, kürək, bel, ayaqlara, qollara yayılan ağrılarla, baş gicəlləmə, baş ağrılarla. Ətraflarda... Niyə məhz ofis sindromu deyilir? Ofisdə yaranır bunlar? İndi mən izah eləyəcəyəm. Yəni ki, bu şikayətlə... Mən ona görə bu mövzunu seçdim. Xəstələrdə daha çox ən pisi odur ki, müraciət edənlərin çoxusu ən fəal, həyatın ən aktiv dövründə bu hissləri, bu vəziyyəti yaşayır. Ofis sindromu niyə deyilir? İnsan uzun müddət əgər hərəkətsiz qalırsa, duruşu, pozası, vəziyyət hərəkətsiz qalarsa, əzələ spazm vəziyyətinə düşür. Bu, daha çox ofis işçilərində, sürücülərdə, tələbələrdə məcbur ayaq üstə və yaxud oturan işlə məşğul olanlarda, hətta həkimlərdə də, stomatoloqlarda, cərraqlarda da müşahidə olunur. Və yaxud o gipodinamiya, biz deyirik də, o vəziyyədə gipodinamiya hərəkətin az olması deməkdir. Hərəkətsizlikdir daha çox. Və o biri tərəfdən, əgər əzələrə, həddindən çox hərəkətdə olan əzələrdə və yaxud əzələrə qeyri-düzgün çəki, yükləmə, qeyri-düzgün verilməyəndə əzələr dartılmış vəziyyətə düşür. O da hipermobillik nəticəsində bir patoloji bir vəziyyətdir. Yəni ki, bu statik dinamik pozğunluq nəticələrində bu əzələrdə... Yəni, bu problem əslində, bu şikayətlərin kökü bizim əzələlərimizdədir. Bəli. Və siz nə edirsiniz bu əzələləri yoluna qoymaq üçün? Əvvəlcədən, gəlin, bilirsiniz, bu çox ciddi bir problemdir. Baxmayaraq, çox belə sadə səslənir ofis sindromu. Gəlin, mən biraz izah edeyim. İnsan nə qədər çox otursa, nə qədər əzələ spazm və yaxud dartılmış vəziyyətdə qalarsa, o əzələnin qan dövranı və qidalanması pozulur. Yaranmış toksik maddələr həmin toxumanı zədəliyir, zəhərlən və zədəliyir. Və orada
həmin o problemlər yaranır. Yəni ki, xəstəlik başlayır. Spazm, daimi spazm olan əzələ vaxt keçdikcə zəifləyir. Yəni ki, öz işini görə bilmir və ətrafda olan əzələr o işini öz üzərinə götürür. Və getdikcə, vaxt getdikcə, əzələrin çoxusu bu prosesə qoşulur. Yəni ki, o problem yayılır və bu səbəbə görə bu ağrıların yaranması və yayılması bundan asılıdır. Ondan sonra əzələrdə trigger nöqtələrdə əmələ gəlir və distrafik sahələrdə əmələ gəlir. Bu nöqtələr, fikir verin, hər bir əzələdə, hər bir bağda yarana bilər və daimi əzələni spazm vəziyyətdə saxlayacaq və ağrıların yayılmasına səbəb olacaq. Bu gördüyünüz nədir? Bəli, gördünüz ki, bu trigger nöqtələridir. Fikir verin, necə yayılma verir. Həmin bu trigger nöqtələr əgər boyun nahiyəsində əmələ gəlirsə, baş ağrılar verə bilər, baş gicəlləmə verə bilər. Bel nahiyəsində əgər əmələ gəlirsə, ayaqlara da, sağlı əzələrdə əmələ gəlirsə, ayaqlara da o ağrıların yayılmasında səbəb olur. Çox ağır bir vəziyyət yaranır. Ona görə ki, insanlar ən belə... Əmək qabiliyyəti aşağı düşür, bəli, bəli, bəli. Ən azından buna görə. Nə işdə yaxşı çalışa bilirlər, nə evdə əhval-ruh olur, depressiya da yaranır. Deməli, bundan əlavə bir vacib məqam da var. Əgər uzun davamlı yaşanan emosional gərginlik və stres yaşayırsa, insan o da bir əzələnin spazmına gətirir. Ondan başqa, həm də ağrıların kəskinləşməsinin də səbəbi olur, həmin bu gərginlik. Biz müalicə zamanı həmişə xahiş edirik ki, nəinki aktiv və fiziki işlərlə məşğul olmasınlar, hətta öz hisslərini biraz idarə etsinlər. O mütləqdir, o şərtdir, o çox vacibdir. Bu, təbii ki, biraz çətin məsələdir. O çox çətin məsələdir, məsləhət vermək çox yüngüldür, amma ki, o vacibdir. Ondan başqa, nə qədər çox əzələ bu prosesə qoşulursa, vaxt gəlib çatır ki, dekompensasiya vəziyyəti yaranır. Əzələrin gücü olmur, nə öz hərəkət, nə dayaq funksiyasını yerinə yetirsin. Bu ağrılar hansı mərhələdə yaranır, doktor? Dekompensasiya vəziyyəti, yəni, uca... O vəziyyətdə ki, insan hərəkət eləyə bilmir düzgün, o vaxt ağrılar əmələ gəlir. Elə insanlar var ki, hər gün hətta ağrı kəsici vasitələrə də üst tuturlar, çünki problemi arada qaldıra bilmirlər və bu ağrı onları hər gün bir az daha narahat edir. Bəli, bu problem yarananda insanın xəbəri olmur ki, problem yaranır. Ona görə ki, ağrılar olmur, ağrılar sonradan əmələ gəlir. Əgər provokasiya olmasa, elə olur ki, provokasiya olur, soyuq dəyir, travma olur, yıxılıb eləyədir. Xəstənin müayənə zamanı görsən ki, burada tək miyazit ya da travmadan sonraki vəziyyət deyil. Əzələrdə xroniki bir vəziyyət yaranıb. Yəni ki, palpasiya zamanı o hiss olunur. Əzələ naxamar olur, trigger nöqtələr yaranır. O da ki, bir xroniki vəziyyətdir. Ona görə biz həmişə xəstələr deyirik ki, çox oturmayın, yəni ki, çox eyni vəziyyətdə qalmayın. O, çox bir ciddi bir problemdir ona qalanda. Yəni, bu xəstəlikdən qorumaq üçün birinci çox oturmamaq lazımdır. Və işi oturandısa, nə etməlidir bu insan? Birinci növbədə iş rejimini və iş yerini düz təşkil eləməlidir. Hər 15-20 dəqiqədən əgər insan ayağa dursa, 15-20 saniyəlik, o ona bəsdir. Yəni ki, bir əzələ dincələcək, bir əzələ öz işini görəcək. Yox, yükləmə olmayacaq. Yəni, 15-20 dəqiqədən bir ofis işçiləri ayağa qalxmalıdırlar. Ayağa qalmalıdırlar. Xüsusilə, mən nə üçün bu sualı verdim sizə? Xüsusilə, ən çox əziyyət çəkənlər call centerda çalışanlardır ki, davamlı olaraq onlar telefonlara cavab verirlərdi, onların yemək yeməyə belə zamanları olmur. Və mən bu şikayətlərlə öz praktikamda da əzələ oynaq ağrılarınız varmı sualını? Ən çox onlar, bəli, doktor. Həm də çoxdur, deyirlər. Çoxdur, öz də kompüter arxasında. Sonra tələbələrdə də daha çoxdur, şagirdlərdə də çoxdur. Telefon əlində əyri pozalarda oturanda həmin o problemlər yaranır. Sonra masa arxasında oturanda fikir verin, nə fikir vermək lazımdır. İri oynaqlarda bükülmə dərəcəsi 90-100 qradusdan çox olmamalıdır.
Puldan masaya qədər məsafə 72-75 santimetr olmalıdır. İnsan kürəyini düz saxlamalıdır, çalışsın. Amma elə problem yarananda onlar fikir verirlər ki, saxlaya bilmirlər kürəyi. Yəni ki, kürək əzələri zəif olurlar, gücü çatmır kürəyi düzgün saxlama. Əsas odur ki, monitorla göz məsafəsi 40-75 santimetr olmalıdır. Çox təşəkkür edirəm sizə ətraflı məlumat üçün. Mən istəyirəm Əfruza xanımla da söhbət edeyim. Və qeyd edim ki, bizim ikinci xanımımız Əfruza Əliyeva bizim Türkiyədə ixtisaslaşıb və harada fizioterapiya və reabilitasiya üzrə ixtisaslaşmısınız? Doğu Akdəniz Üniversitesi. Aha, və siz uzmansınız bu mövzuda. Sizi uzman adlandırmaq olar. Və bugün biz hətta bəzi müalicəvi bədən tərbiyəsindədir. Bu haqda danışaq və biz dəvət edək ki, əm xanım bizə göstərsin, yoxsa siz danışırsınız, sonra göstərsin. İkisini birlikdə də eləyək, çünki zaman məhdudiyyətimiz var biraz. Müalicəvi bədən tərbiyəsi. Ümumiyyətlə. Nədir, lazımdırmı? Çünki bugün açıq danışıq, heç məktəblərdə bu dərsi keçmirlər demək olar ki. Təbii ki. Mənim oğlum məktəbə gedir, deyirəm ki, ay bala, sizə bəs idman dərsiniz yoxdur. Biz idman dərsimizdə matematika elədik, deyir, riyaziyyatla məşğul olduq. İndi bilmirəm, bu nə dərəcə düzgündür və nə qədər lazımdır? Təbii ki, düzgün deyil. Ümumiyyətlə, Leyla xanım doktorumuzun da bayaq bəhs etdi, bütün bu sindromlar, ağrılar gətirir pasientləri bizə şikayətlə ki, ağrımız var. Bununla ilk başda təbii ki, fizioterapik alətlərlə istifadə edərək xəstələrdə ağrıları ilk növbədə götürürük. Yəni, buna daxil edir, müəyyən cihazlar. Buna aid elektroterapiya, da manual terapiya, masaj, mobilizasiya və bununla yanı sıra çox önəmli, böyük rol oynayır müalicəvi bədən tərbiyə hərəkətləri. Bu hərəkətlər aktiv pasientin yenidən həyatına geri dönüşünə. Nə vaxt başlamaq olar bu hərəkətlərə? Bu hərəkətlərə mütəxəssis tərəfindən pasientə yaxşı bir müayinə və diaqnoz, patoloji qoyduqdan sonra bu patolojiyə uyğun olaraq seçilən hərəkətlərlə həmən başlamaq olar. Pasiv ilk başda hərəkətlər, sonra ilərlədikcə əzələlər qüvvətləndirmək, gərginliyi azaltmaq. Göstərək bəlkə bu hərəkətləri. Təbii ki, keçək. Və effektini nə zaman alacaq bu haqdada? Doktor, gəlin siz də iştirak edin bizimlə bərabər. Belə deyək, yəqin ki, bu mövzu sizə çox tanış gəlir. Bizim 10-20 günlük müalicə periodu olur ki, pasientlərin çox verdiyi sual, 10-20 günə bütün ağrılarım keçir. Bəli, ağrılar keçir. Amma bu, yəni, şeyə bənzir, 20 il kökəlib, sonra bir gündə arıqlamaq istəyənlər kimi. Çox olur belə. Yəni, 20 günə də həmən əzəlləri tam sağlam şəkildə gətirmək mümkün deyil. Bu 10-20 günlük kurslarda biz bu hərəkətləri düzgün şəkildə öyrədirik. Hansı hərəkətlərdir, doktor? Gəlin, göstərək onları. Pasiv şəkildə ilk başlayaq, misal, boyun hərəkət. Əslində, sadə hərəkətlərdir. Çox şəxsin olunanda deyəcək, aa, bunu bilirəm, görmüşəm. Amma heç kim eləmir. Göstərim, mən də eləyəcəm sizə bərabər. Boyun ilk normal ikləm hərəkəti deyirik. Sağ, sol, arxa yöndə hər gün iş rejimində bu şəkildə 10 təkrarla masa başında oturaq işdə eləyə biləcəyimiz hərəkətlərdir. İkinci hərəkətimiz rotasiya hərəkətidir ki, gövdə yenə stabil şəkildə durur. Postür düzgünlüyü çox vacibdir. Çənə çiyinlərə doğru yavaş-yavaş pasiv şəkildə olunan hərəkətlər. Bunları yenidirik, masa başında işləyən hər bir işçi 2 saatdan bir eləsə, hər gün hətta bir dəfə belə eləsə. Mən çox özür istəyirəm, bizim vaxtımız çox azdır, mən istəyirəm ki, göstərək hamısını tamaşaçılarımız görsün. İkinci hərəkətimiz istəyirsiniz alt ekstremitə üçün olanlara keçək, uzanın. Ayaqlarımızı qaldıraq, zəhmət olmasa, ilk baş pilat stopu ilə göstərək. Bu hərəkət alt qarın və ayaq diz üçün yaxşıdır. Çəkirik indi özümüzə tərəf. Topu özünə tərəf çəkirik. Bəli, çox tələsmədən yavaş-yavaş əzəllərin hamısı işləyəcək bir şəkildə. Bunu nəfəs alma da çox önəmlidir məncə. Çox önəmlidir. Çəkdiyimizdə nəfəs alırıq. Bizim Könül xanım bu işin profesyonel olduğu üçün mən ona deməyə ehtiyacım var. Amma tamaşaçı elədikdə nəfəsi saxlamırıq. Mütləq nəfəslə birlikdə çək, nəfəs al, bura.
Ne kadar etmek lazımdır bu? Bu hareket ilk növbədə bu en pasiv modeldi, yani sadə modeldi. Bu hareketi onunla başlayıp günler keçdikçe yüngüllüyünə göre artırmak mümkündür. Bu hareketdə çox vaxt diafragm ağrılar başlayır. Yəni ki, presdə işlədiyi üçün. Əgər çox aşırı ağrı olarsa, yəni ki, özümüzə əziyyət vermirik. 30-40 təkrarla, patfotla bəs edirik. Aydındır. Vaxtımız var digər hərəkətlərə. Var hələ vaxt. Neçə dəqiqə vaxtımız var? Hələ var. Bir də ən çox böyük rol oynayan bədənimizdə dörd başda əzələnin kvadrisepsi işlətmək və abdominal əzə oturaq pozisiyada işləyənlərin ən çox zəif tapılan əzə. Bu da dizə daha sonra diz problemlərinə gətirir, çıxardır. Topu qoyuruq iki dizimizin arasına, nəfəs alırıq və topu sıxırıq. 5 saniyə sayırıq. 1, 2, 3, 4, 5. Nəfəs ver, boşal. Bir daha. Çək, 1, 2, 3, 4, 5, 5. Əla. Yəni, baxın, əziz tamaşaçılar, xüsusilə də xanımlar, çünki biz 40 yaşından sonra, bəzilər 40 yaşda çatmamışdı. Ən böyük şikayətimiz oynaqlarda, dizlərdə ağrılar, hamının yerişi dəyişir. Bu haqda da Bezilən Tospitalın Əliş doktor söz verib gəlib danışacaq ki, niyə 40 yaşından sonra xanımların yerişi dəyişir? Bu çox sadə hərəkətlər. Yəni, bəhanə etməyin ki, həkimə gedə bilmirəm, həkimə getmək vaxtım yoxdur. Evdə ən azından bunları eləyin. Bunları sizin üçün göstəririk. Başqa hansılar var? Doktor, birini də göstərə bilərik. Bu arada, Əliş doktor demişkən, cərrahiyyədən sonra da reabilitasiyası var. Sadəcə biz bugünkü mövzumuza uyğun hərəkətlər göstərdik. Onları da göstərərik inşallah. Onlar da. Cihazları gətirərik. Hətta tamaşaçıları da mən dəvət edirəm. Bizim Instagram səhifəmizi redaktorumuz göstərsin. Ora yazın, göndərin öz problemlərinizi. Burada əyani şəkildə sizi müayinə edək və göstərək nə edə bilərsiniz evdə ki, siz bunu evdə rahatlıqla edə biləsiniz. Bir hərəkət daha göstərək. Bir neçə hərəkət də göstərə bilərik. Bel rotasiyası üçün ən çox. Normalli ilə xan bayaq qeyd etdiyi kimi durmaq lazımdır hər 20-15 dəqiqədən bir. O şəkildə latissimus dorsi əzəllərimiz var ki, ən çox trigger nöqtələrə və qurumuna verən. Onun üçün gərmə hərəkətləri eləyə bilərik. Göstərək Könül xanım, oturaq yerdə. Onu mən eləyə bilməyəcəm. Onu eləyə bilməyəcəm. Oturmaq lazımdır. Gövdə, baş, dönmə şəklində. Mütləq. Amma bir gün öncədən deyərsin. Bu şəkildə eləyə bilərik. Bunu ayaq üstə deyiləmək var mı belə? Xeyr, onda alt ekstremitə köməyə girir. Onda hərəkət düzgün yerinə yetirilməmiş olur. Ona görə stabil lazımdır eləmək. Əsas yəni hərəkətlərin eləyək hərəkəti elədim də deyib, düzgün şəkildə eləmək də çox var etmək və düzənli şəkildə etmək lazımdır. Məsələn, müalicədə deyək ki, biz 2-3 ay deyirik bunları düzənli şəkildə edin. Pasiyent bir müddət sonra artıq yorulur, bezir eyni hərəkətləri nə qədər eləmək olar. Bunu əvəz edəcək aktivitələrlə də məşğul ola bilər, amma təbii ki, mütəxəssis tərəfindən seçilməlidir. Müayinə olunsa daha yaxşı. Daha yaxşı olar. Mən sizə təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün, bizə bu faydalı məsləhətləri verdiyiniz üçün. Siz də, əziz tamaşaçılarımız, həkim işində olun, həftə içi 5 gün biz sizə faydalı olmağa çalışırıq. Bizimlə qalın və bizim proqramımızı qaçırmayın ki, ən azından həkimə getmədən də özünüz üçün nəsə edə biləsiniz, sağlamlığınıza yatırım edəsiniz, sağlamlığınızı sağlam ikən qoruyasınız. Həkimlər öz işində olsun ki, sizin də canınız sağ olsun. Salamat qalın.